Salam xanımlar, cənablar. Düz Danışaq kanalına xoş gəldiniz. Sizi mən İsmail Cəlilov salamlayıram, amma əvvəlki kimi Vaşinqtondakı studiyamızdan deyil, Varşavadan, Polşanın paytaxtından. Belə ki, bu kadrları görəndə artıq 5 oktyabr tarixi olacaq. Bu müsahibəni biz bir gün əvvəl 1 oktyabrda yazmışıq. Mehman Hüseynovdur bizim qonağımız. Bizim ilk efirimizdir bərabər. İlk dəfə söhbət eləyirik efirdə və ilk dəfə üz-üzə gəlmişik burada Varşavada. Ümid eləyirəm ki, qarşınızda çox maraqlı bir saat, bir saat yarım təqribən bir vaxt olacaq. Hamınıza əvvəlcədən təşəkkür edirəm. Əgər bizim kontentli ünsiyyətə girirsiniz, şərh yazırsınız, paylaşırsınız ya bəyənirsiniz, bilin ki, bu bizim kanalımıza çox kömək edir və əvvəlcədən təşəkkürlər. Belə ki, xanımlar, cənablar, özümdən bir-iki söz deyim. Sentyabr gəldi, getdi. Biz Amerikada olmadıq sentyabr ayında. Bütün sentyabr ayını burada Avropada keçirdik. Görürsüz, nə kimi fədakarlıq göstərir ki, bizim auditoriyamız dünyada baş verən hadisələrdən və proseslərdən xəbərdar olsun. Adamın boynuna minnət qoymaq belə olar. Ciddi desəm, biz bir ayı Amerikadan kənarda keçirmişik və artıq ev üçün darıxırıq. Amma yenə də Avropadayıq deyə bütün burada baş verən tədbirlərə bir-bir gedirik və çalışırıq ki, siz də xəbərdar olasınız onlardan. Elə həmin bu tədbirin biri, bu tədbirlərin biri ATƏT-in insan ölçüsü, human dimension deyirlər ona ingilis dilində, ya qısa olaraq HDIM. Bu insan ölçüsü, yəni insan haqlarına, Avropadakı proseslərə yönəlik bir konfransıdır və Azərbaycandan bir neçə nəfər gəlmişdi. O cümlədən bazar ertəsi görəcəyiniz Bəxtiyar Hacıyev və bugün gördüyünüz Mehman Hüseynov. Həmin bu tədbirdə iştirak ediblər. Biz də onları tapmışıq, imkan daxilində müsahibə yazmışıq. Nə deyim sentyabrdan? Belə dilimin ucunda bir zarafat var. Bilirəm, indi günəş çıxıb və arxadakı Varşavanın gözəlliyi artıq olub böyük, ax, belə bir ləkə. Amma bunu deyim, dilimin ucunda bir zarafat var ki, sentyabr gəldi, getdi, hakimiyyətə gələnlər gəlmədi. Amma İsmail Cəlilov Avropaya gəldi. Nəysə, belə. Bunu da demiş oldum. Təşəkkürlər öncədən, xanımlar, cənablar. Gözəl bir axşam ya gündüz ya, bax, bilmirəm nə zaman baxırsınız, amma gözəl bir vaxt diləyirəm sizə. Təşəkkürlər, sağ olun. Mehman, xoş gəlmişsən proqramımıza. Gec olsun, güc olsun deyirlər. Bu, böyük bir abırçılıqdır ki, 3 ildə efirdəyik, hələ qonağımız olmamışsan. Çox şadam səni görməyə. Xoş gördük, xoş gördük. Mehman, ümumiyyətlə, qismət buraymış, Varşavaya. Sənin gözünlə baxsaq buradakı tədbirə, təəssüratların nədir, nə baş verir? Maraqlı oldum ümumiyyətlə, görüşlər, danışılanlar əhəmiyyətliydi mi sənin üçün? Mən düşünürəm ki, onu qeyd edelim ki, ilk dəfədir ki, ATƏT-in bu konferansında iştirak edirəm və mən düşünürəm ki, çox məhsuldar olub və vacib görüşlər olub. Bunları biz keçirdik, görüşdük, ölkədə olan problemləri dedik və məncə alındı. Əvvəlki illərə baxanda bu il deməli, hökuməti təmsil edən QHT nümayəndələri, onlar da görünürdü ki, biraz özlərini sakit apardılar. Var idilər, mənim gözümə sataşmadılar. Var idilər. Əvvəlki, yenə deyirəm ki, əvvəlki konferanslarda iştirak eləməmişəm. Amma mən baxırdım və hökuməti təmsil edən QHT nümayəndələrinin həyatsızlığını orada gördüm. Bu dəfə bu baş verməyib və bu əslində çox yaxşı haldır. Deməli, diskussiya, normal diskussiya aparmaq, danışmaq, bunlar vacibdir, bunlar lazımdır. Mən düşünürəm ki, biz ATƏT-in konferansında qaldırdığımız problemlər bizim ölkənin gələcəyi üçün çox vacib və mühüm problemlərdir. Zarafatla desəm, sən olan yerdə, mən olan yerdə nə həyatsızdır? Yəqin bizdən qaçıblar, gizləniblər. Amma hər halda ciddi desək, səncə, mən də müqayisə edə bilmirəm, ilk dəfədir gəlmişəm bura. Səncə, Avropalılar
indiki bu mərhələdə, bu dönəmdə bizim problemlərimizi eşitməyə hazırdılar mı, maraqlıdır mı, yoxsa hər şeylə Ukrayna, Ukrayna, Ukrayna? Ha, hal-hazırda çox çətin dövrdür, çünki dünyada baş verən proseslərə baxsaq görürük ki, Ukrayna-Rusiya müharibəsi daha ön plandadır. İkinci məsələ odur ki, Avropa və dünyanın bir çox ölkələri Rusiyanın qazından imtina edib. Və bu da əslində Azərbaycanın xeyrinə deyil. Yəni, əgər biz demokratiyadan, insan hüquqlarından, insan haqlarından danışırıqsa, bu mərhələlər bizə qarşı işlənilir. Ona görə də yəni, dünyada baş verən proseslər bizim ölkəmizə, ölkəmizin xeyrinə deyil. Lakin, yenə deyirəm ki, burada da qazın alınması, neftin alınması hal-hazırda Avropa ölkələri Rus qazına imtina eləyib, məcburdur o qaz təminatını, winter is coming, qış gəlir. O qaz təminatını Azərbaycandan və digər avtoritar ölkələrdən alsın və bunun da əvəzində biz nəyi görürük ki, bəzən ölkədə olan problemləri, xüsusən də insan hüquqları problemlərinə göz yumulur. Jurnalistlər, blogerlər, siyasi partiya liderləri həbs olunursa, artıq əvvəlki dərəcədə bəyanatlar verilmir və bu da indiki halda bizə qarşı işlənilir. Lakin nə dəyişə bilərik deyə. Bax, sən ölkənin içindəsən. Mən xaricdən baxıb bəlkə bəzi şeyləri görürəm, bəlkə yanılıram, bilmirəm, əmin deyiləm. Ona görə səndən soruşaq. Bax, İlham Əliyev özünün, öz əllərinin tamamilə açıq, əlləri açılıbmı? Yəni, istədiyini eləyirmi? Qorxmadan, ürkmədən, qərbin reaksiyasına belə dönüb baxmadan. Nəsə dəyişibmi pisə doğru? Yəni, yoxsa İlham Əliyev yenə də nədənsə çəkinir deyəlim. Yəni ki, kimsə oradan qərbdən mənfi reaksiya verəcək hansısa hadisələrə. Yəni, nə də göstərir bu özünü? Məsələn, müharibə məsələsində Ermənistanla son sərhəd bölgəsində bu toquşmalara gəlsək. Bu da eyni zəncirin xəlqələridir, görəsən, yoxsa yox? Mən buna belə cavab verərdim də. Yəni, İlham Əliyev ümumiyyətcə illərdir o öz istədiyini eləyir, öz bildiyini edir və bunun üçün mən həbs olunanda, İlqar Məmmədov həbs olunanda, Bəxtiyar Hacıyev həbs olunanda və digər siyasi məhbuslar, Xədicə İsmayılova həbs olunanda 2014-də vətəndaş cəmiyyətini o belə deyək də məhv edilən zaman yəni biz onu gördük ki, hakimiyyət, prezident nə istədiyini eləyirdi və çəkinmirdi ki, beynəlxalq ictimaiyyət nə deyəcək, nə düşünəcək. Və indiki halda da bunu fikirləşmək ki, İlham Əliyev qorxur və ya çəkinir ki, beynəlxalq ictimaiyyət nə deyəcək. Mən düşünürəm ki, bu biraz etik deyil. Çünki illərdir İlham Əliyev öz bildiyini eləyir. Mehman Hüseynovu tutur, Mehman Hüseynovu istədiyi vaxtı buraxır. Xədicə İsmayılovu tutur, buraxır. Və digər siyasi məhbuslarını biz baxsaq ki, tutub, buraxır. Lakin əvvəlki illərdə biz onu qeyd eləməliyik, əsas nüanslardan biri odur ki, Mehmanın o həbs müddəti, həbs müddətinin faktoru bir əsdə beynəlxalq ictimaiyyətdən asılı idi. Əgər daha çox təzyiq var idisə, Mehman Hüseynov bir az daha tez buraxılırdı. Əgər beynəlxalq təzyiq az idisə, gec buraxılırdı. Amma Mehmanın həbsi dəyişmirdi. Deyə, Mehman yenə də həbs olunurdu. Yenə də həbsdə idi. Və ona görə də indi də düşünürəm ki, prezident öz bildiyini edir və o heç vaxt düşünmürdü ki, beynəlxalq ictimaiyyət nə deyəcəkdir. Yəni, onun əsas prioriteti, əsas fikri ölkədə olan hadisələrin qarşısını almaqdır və bunu heç kimdə mən düşünürəm ki, məsləhətləşmir ki, kimi, haçan tutaq, niyə tutaq, necə tutaq. Bax, Meyman, madəm ki, sənin həbsindən danışırıq, təbii ki, sənin üçün o qədər də asan olmayan
bir mövzudur. Amma gəl danışaq bu barədə. Çoxdan da vermək istədiyim sualdır. Sən həbs olunanda sanki belə bir presidentsiz, misilsiz hadisə oldu ki, hətta bizim barışmayan, bir-biri ilə barışmayan, bir-biri ilə daima didişən müxalifətimizdə bir araya gəldi, bir mövqe qoydu ortalığa. Hətta yanılmıram sədir, aksiyalarda keçirdi bir yerdə ki, səni azad etsinlər. Sanki sən bu ölkədə ilk dəfə birləşdirici bir qüvvəyə, simvola çevrildin. Bunlar yığışdılar. Nə oldu sonra? Niyə görə dağılışdı bu, yəni bu birlik, bu vəhdət divarıdır? Və bu birlik yenə də mümkündürmü səncə? Sənin ətrafında olsunmu? Başqa bir figuranın ətrafında yenə də toplaşa bilərlər? İlk gündən ondan başlayayım ki, mən 2 il həbsdə olmuşam, 2017-2019-cu ildə və bu proseslər, kütləvi mitinglər mənim ikinci, yəni həbsdə ola ikinci cinayətçi açılanda bu baş vermişdi. Və bəzən elə suallar yaranır ki, Mehman, niyə məhz ikinci cinayət işi açılanda sən deməli, aclı aksiyasına başladın və dirəniş görsətdin? Amma birinci də sən yəni, haqlı tutulmuşdun, belə bir miflər var idi. Ondan başlayayım ki, mən 2017-də tutulanda mən istəsəydim, bir aydan sonra azadlığa çıxardım. O mənim iradəmdən asılı idi. Sadəcə mən illərdir... Yəni, hökumətlə sözləşərdim? Sözləşməkdən... bunu indi belə deyək, sözləşmək də var içində, onu da qəbul edib çıxa bilərdim. Amma söhbət öz iradəmdən. Çünki ilk dəfə də, 2017-də də mən həbs olunanda haqsız həbs olmuşdum, şərlənmişdim və söz azadlığın qurbanı olmuşdum. Yenə də mən aclıq eləyəcəkdim, dirəniş göstərəcəkdim və çıxacaqdım. Anladım. Və ya başqa təklifləri qəbul edib, şərtləri qəbul edib, buraxa. Sadəcə məni illərdir, mən bu jurnalistika və blogerlik sferasında artıq 10 ilə yaxındır bu işlə məşğulam. Mənim dostlarım, nidaçı dostlarım həbs olunub, çıxıb, jurnalist həmkarlarım həbs olunub, çıxıb və digər dostlarım olub. Və mənə həmişə maraqlı gəlib ki, bu Azərbaycan həbshanası, Azərbaycan həbshanası görün, ora necədir? Və mən... 2017-də tutulanda mənim yəni, ilk Şüvəlan təcridxanasına girəndə mən öz qabağıma bir misiya qoydum ki, bu 2 ili mən həbsxanada olacam və mən burada maraqlı olan nədirsə onları götürəcəm. Yəni, mənim maraqlı idi ki, Azərbaycanda həbsxana həyatı necə olur? Qorxuluydu mu? Bəzən hə, bəzən yox. Nədən qorxurdun məsələn? Nə ola bilərdi? Nə baş verir? İraq olsun, olmadı da? Mən düşünürəm ki, ən qorxduğum şey elə baş vermişdi də və onu deyəcəm nə baş vermişdi. Okay. 2017-də mən həbs olundum, Şüvəlan təcridxanasına gəldim. Orada rəis və digər penitensiar xidmətin işçiləri bilirdilər ki, mən niyə həbs olunmuşam və ona görə də hörmətlə yanaşırdılar. Yəni, türmə sistemində elə bir şey var ki, sənin maddənə, sənin çöldəki hərəkətlərinə, fəaliyyətinə baxır və ona uyğun hərəkət, yəni davranış edirlər. Məsəl üçün, əgər mən çöldə prezident və ya digər yüksək vəzifə məmuru söysəydim və mən tutsa, yəni təcridxanaya gətirilsəydim, mənim münasibət başqa cür olacaqdı. Əgər mehman sözün düzünü deyirdi, sağlam tənqid edirdi, faktları qoyurdu, tutulubsa, deməli, mehman, mən misal üçün siqaret çəkmirəm, spirtli içki içmirəm və s. Yəni, o maddələrlə tutulmamışam. Məndə difamasiya idi. Və sən o çöldəki davranışına uyğun olaraq səndən davranırlar. Anladım. Orada elə bir, yəni, nə demək istəyirəm? Orada elə olub ki, 3 nəfərlik kamera var, 5 nəfərlik kamera var, 10 nəfərlik kamera var, 20 nəfərlik kamera var, amma 10 nəfərlik çarpayıdır, kravatdır. Və sən növbə ilə yatsan, 20 nəfər varsa, 10 dənə kravatsa sən növbən. Elə oldu ki, bir ilkin mərhələdə mənə yaxşı kamera veriblər. Biz 3 nəfər idik. Mənə belə boring, mənə çox darıxdırıcı yəni. Deyirdim ki, bu sanatoriyadır. Mən bilsəydim, elə həbsxana belə edirsə, elə tutulmazdı da. Və mən inanmayacaqsınız, getdim rəisin yanına, deyirəm, mən həbsxanalı kinolarda görmüşəm, danışıqlarda, miflərdə görmüşəm, amma belə mən həbsxana təsəvvür edilməzdir. Yəni, bura cetki sadiqdir, uşaq bahçasıdır.
Mən elə lazımdır ki, mən bilim ki, mən həbsxanadayam və mən o özüm onu yəni təklif eləmişəm ki, mən həbsxananı göstərin, Azərbaycan həbsxanasını göstərin. Rəis elə sağ olsun, bir gün keçməmişdir, mən səhət təşkil edirlər. Bir gündən sonra gəliblər, deyirlər, veçləri yığdın, köçürsəm digər kameraya. Məni göndəriblər, deməli, 5 metrin 5 metrə olan bir otağa, balaca, 5 metr indi bunu simvolik deyirəm, balaca otağa, harada ki, 10 çarpayı var idi, amma 25 nəfər dustaq var idi. Və sən ora daxil olsan, orada vərəmi olan da var, speed olan da var və digər xəstəlikləri olan da var. Salıb, biri öskürür, biri asqırır, biri osturur və sən balaca kameradasan, məcbursan, dözməlisən və digər dustaqlara da sən hörmətlə yanaşmalısan. Çünki siz, mən də məhkumam, o da məhkumdur. Baxmayaraq ki, mən haqsız tutulmuşam, amma məhkəmə qərarı varsa ki, mehman həbs olunsun, mən artıq məhkumam, o da məhkumdur. Kimsə o toyuq oğrusudur, mən amma difamasiyanı... Daxili hierarxiya yoxdur. Yoxdur. Yani. O da insandır, mən də insanam. O da 8 saat yuxu yatmalıdır, mən də. Və biz qrafik elə böyük ki, 25 nəfərdir, heç kim orada lotluq edəməz, heç kim öz sözünü deyəməz. Halbuki orada 25 nəfərdən 24-ü mənə tanıyırdı və deyirdilər ki, mehman... Sən çox yad, sən daha çox əziyyət çəkmişsən, mən dedim, yox. Hörmət göstərdilər yəni. Yanaşı, əlbəttə ki, mən dedim, yox, sən də mənim kimi hüquqlar maliksən. Burada proses elək ki, ya biz həbsxana sisteminə qarşı təzdən burada bir koalisiya yaratmalıyıq ki, 25 dənə kravat olmalıdır və ya 10 kravatdırsa və siz mübarizə aparmayacaqsınızsa, gəlin elə böləkdə, yəni saatlarla bölək. Mən gecələr yatırdım, səhər oyaq olurdum. Gecələr oyaq olan səhər yatırdı və bütün bu proseslərdən, yəni mən o ilk dediyimə gətirəm ki, yəni mən özüm o çətinliyi istəmişəm və istəmişəm ki, Azərbaycan həbsxanasını görüm və ona görə də mənə 2 il mən həbsxanada olmuşam, mən kəşf eləyirdim, mənə maraqlıydı. Hətta 2 il ərzində mənim anam dünyasını dəyişəndən sonra mən yenə də müraciət yazmadım ki, biz məhkəməyə müraciət yazmışdı ki, mənim 3-də 2-mdir. İmkan varsa buraxın. Amma mən müraciət yazmamışdım ki, mən anamı itirmişəm, pisəm və mən azadlığa ehtiyacım var. Mən o müraciəti yazmamışdım. Deyirdim, Allah rəhmət eləsin, mənim 2 il veriblərsə və mən yenə də dirəniş göstərmişdim. Artıq ikinci, mən ən, dediniz ki, ən qorxuluydum ora və sənin qorxduğun şey nə idi? Mən qorxduğum şey o idi ki, həbsxanada mən haqsız... Onlara həbsxanada ola-ola mənə bir dəfə də haqsızlıq kimsə eləyə və mən onu yaşadım. Dekabr ayın 26-sı razvoddur, həbsxanada razvod deyirlər, sıra düzülüşüdür və deyirlər ki, Mehman müəllim, sizi üstünüzü yoxlamaq üçün biz sizi otağa dəvət edirik. Mən deyim ki, bəli, əlbəttə ki, gedən otaqda əgər sizdən şübhəli məqam varsa, amma bunun üçün siz 3 dənə məhkumda çağırmalısınız şahid. 3 dənə də penitensiyar xidmətinin türmə işçisinin çağırmalısı ki, şahid olsun və siz mənə yoxlanış edəsiniz. Deyib, bəli, biz bunu təmin eləyəcəyik. Ondakı o üzmə duran penitensiyar xidmətinin işçisi Əli Abdalov. Elə biz türmə rəisi və s. onlar apardı bir otağa. Mən dedim ki, yəni, o hadisəni canlandıram sizə. Deyim, məndən bir 10 metr aralı dayanın, mən buradayam, məhkumlar, şahidlər gələndən sonra mən sizə icazə verəcəm ki, üstümü yoxlayas. Biz otağa girdik, rejim otağı vardı, orada rejim nəzarət otağı. Və mən otaqda dayana-dayana 10 metr aralıda Ali Abdalov dayanır və onu necə canlandırır da, o özünü yerə atır. Adam yerə atır, ayağına məni vurdu. Ayağına məni vurdular. 10 metrədən. 10 metr aralı, mən ucaq bilirdim nə baş verdi. Ayağına məni vurdu. Bu zaman girir türmə rəisi və penitensiyar xidmətinin digər işçiləri stolun üstündə çaynik olur, dəm çayniki. Onun materialı, bu materialda bildiniz nə materialı? Və onu götürür, Əli Abdalovun başına vururlar. Penitensiyar xidmətinin öz işçiləri vurur ki, vurdu, çayniki də vurdu. Bu yıxıldı, plus onu ağırlaşdırıcı maddə eləmək üçün çayniki də vurdu.
Və belə bir... Gülürəm, gülməli deyil, bağışda, gülməli deyil, axmaq. Və mən də həmin an gülürdüm. Rəis də bir şoka düşmüş ki, bu niyə gülür? Yəni, burada gülməyə heç nə yoxdur. Aparırlar məni, deməli, Karsa, o cərimə təcridxanasına və rəis gəlir, deyir, o, mehman komaya düşüb. Əli Abdal komaya düşüb. Mən Karsa, təcridxanaya mənə apardılar. 5 dəqiqədən sonra məhkəmə tibbi ekspertizası gəldi. Dedim, siz gözləyirdiniz, hazır gözləyirdiniz. Hazır gözləyirdiniz. Bu qədər, yəni, şey, və mən dedim ki, okey, siz bu qədər sırtıqsınızsa, mən sizdən də sırtıqam. Siz bu qədər əclaflıq edə bilirsinizsə, mən bunun dibinə gedərəm sizlə. Mən dedim ki, baxı, rəis gəldi, rəisin bir sözü var idi. Dedi, mehman, bax, bu ölsünü sən 9 il yatsıdıracam mən. Bax, o söz yadımdadır. Mən dedim, papa... Niyə görə, bu qədər kin, niyə görə, neynəmsən ki olaraq? Bu qədər kin, mən bilmirdim söldəki proseslər nə baş verir. Burada mənim qardaşımın faktoru var, Emin Hüseynov xaricdə. Burada ola bilsin ki, ehtimal var ki, ona təzdiq eləmək üçün və ya onun qisasını almaq üçün məndən onun qisasını alırlar. Mən bilmirdim ki, Emin canlı efirlərdə nə danışır, nə baş verir. Yəni, bilmirdim. O bilsin ki, bu Avropa Şurasından sonra tədbirdə sərt çıxış eləyib və s. və s. Amma əmin idim ki, bu mənə görə olunmur da. Yəni, mən 2 il ərzində yenə demişəm ki, bütün penitensiya xidmətçilərinə hörmətlə yanaşmışam. Heç kimə qarşı haqsızlıq etmişəm. Onlara inanmaq olarmı bu onların sənə davranışına, özünə gülməsinə? Mən həyatımda çalışıram ki, heç kimə inanmayım. Bəzən, mənim həyatımda bir dostum var, o da atamdır. Bəzən ortalıcı qardaşıma inanmıram belə. Yəni, atama inanaram və deyərəm ki, niyə ona inanaram, o haqda danışaram. Təcrüxanaya, yəni Karsa gəlir, cərimə təcrüxanaya deyir, mehman, bu ölsünü sənə 9 il verəcəm. Mən dedim ki, bax, bu ölsünü mən martın 2-si çıxacam. Dedi ki, baxarıq. Mən deyim, əlbəttə ki, baxarıq. Martın 2-si də mənim 2 illik srokum, kalendarımdır. Yəni, mən çıxmalıyam. Əgər bu ikinci cinayətçi olmasa, mən 2-si çıxmalıyam. Dedim, mən 2-si çıxacam. Mən səni yadva salacam, bu söhbəti yadva salacam. Dedi, 9 ilə mən səni gördüm, nələr eləyəcəm, belə-belə. Amma aqresiya hiss olunurdu və bilinirdi ki, bu yuxarıdan gələn tapışırıqdır. Yəni, bu... Öz istəyi deyil. Mən oca rahat edim ki, mən bir şeydə rahat edim ki, bu aparatdan deyiblərsə, mən rahatam. Bu öz başına deyil. Və artıq insan, əgər həbsxanada ola-ola daha bir haqsızlıqla üzləşirsə, mən ortaya, Şəhla Hümbətovaya məhdub yazdım ki, bax, burada artıq mən bu lotereya kimi bir şeydir də. Hökumət də qoyub ortaya, mən də ortaya öz canımı qoyuram. Mən deyirəm ki, bax, mənim bu ikinci cinayət işim sizə baha başa gələcək. Mən ölməyə hazıram, çünki mənim itirəcəyim yox, mamamı itirmişəm. Atam tək qalıb, ortancıl qardaşım hərbidə idi həmin vaxt, Naxçıvanda. Böyük qardaşım da yoxdur, ailəm də yoxdur, mənim itirəcəyim heç yox idi. Mən bir dənə anamı daha çox istəyirdim, nəinki atamı. Deyir, mən yoxdur, mən öləcəm, amma mən sizin bunu elə eləyəcəm ki, bu sizə çox baha başa gələcək. Mən oturdum acdığa, mən deyim ki, əgər bizim cəmiyyət, qan, ölüm xoşlayırsa, istəyirsə bu xalq uğrunda kimsə canına fəda eləsin, canından keçsin, mən o adamam ki, mən buna hazıram. Mən burada öləcəm, amma bir şərtdən ki, xalq bunları bağışlamayacaqdır, mənim o ölümü. Səncə ondan qorxdular mı, yəni xalqın reaksiyasından, qəzəbindən? Onlar ilk növbədə ciddiliyə almırdılar məni. Dedilər, acdıq da, bunu acdıq burada hamı eləyib də acdıq. Mən deyim ki, siz ola bilsin ki, başqasını mənə səhv salsınız. Amma mən yazdım və mən oturdum acdığa. 5-ci gün quru acdıqdan sonra mən artıq huşumu itirdim. 5-ci gün? Bəli, huşumu itirdim və dedilər ki, yox, bu söhbət ciddiləşir. Yeni ildən sonra artıq Şəhla xanım gəlirdi, artıq sistem qoşmuşdular və artıq sənin qarşında olan dövlət məmurları sənin ciddiliyi və fikrivi ciddi almağa, nəzərə almağa başlayıblar. Artıq orada xalq da gördü ki, bu blef eləmir, Mehman Hüseyin blef eləmir, o acda oturubsa deməli, məqsəd ölümdürsə öləcək. O, sonra beynəlxalq təşkilatlar gördü ki, bu Azərbaycanda heç vaxt baş verməyib ki, kimsə bu qədər dirəniş eləsin. Və onlar artıq gördü ki, aha, Mehmanın istəyi, məqsədi
niyyəti düzgündür, deməli bu adama dəstək verməliyik. Ondan sonra artıq proseslər başladı. Mitinglər... Başda zorla yedizdirməyə çalışmadılar mı səni? Zorla yedizdirsəydilər, tutam ki, orada mən onu da nəzər alırdım da. Yəni, zorla yedizdirsəydilər, tutam ki, əlimi qandallayıb yedizdirəcəkdilərsə, sonradan orada qaşıq var, orada pencərə, şüşə var, mən damarımı kəsəcəyim. Yəni, mənim üçün, mən dedim ki, ya mən burada ya cəsədim çıxacaq, ölüm, yəni mən, ya burada mənim meydim çıxacaq, ya mən azadlığa çıxacaq. İkisini buradan ya morqa gedəcəm, ya da ki, evə. İkisi bu, başqa variant yoxdur ki, orada sonra başladılar təklif eləməyə ki, mənim 9 il yox, 3 il verərik. 2 ildən sonra da səni bıraxarıq. Dedim, mən səni başa salam ki, mən ya ölüm, meydim çıxacaq, ya mən çıxacaq. Sən mən burada... Sonra dedilər, yaxşı, 1 il verərik, şərti verərik. Şərti. Dedim, qardaş, mən sənə demirəm, iş şərti. Mən sənə demirəm, mən sənə deyim ki, martın 2-si 9:00-da mən evdə olacam. Sən mənə 10:00-da evə bıraxsam, mən yenə də buradan ölümü çıxardacaqsam, mən çıxmayacam burada. Mən 9-da, qanun deyə 9-da çıxmalıyam, çıxmalıyam. Ondan sonra beynəlxalq təzyiqlər, siyasi partiyaların və xalqın o kütləvi son 10-15 ildə olan ən kütləvi etiraz aksiyası və bunlar mən içəridə hiss edirdim. Yəni, mən həbsanada kamerada oturdum, ASTV-ni açırdım və ASTV əvvəlki, misal üçün, aksiyalarda 10 min nəfər çıxırdısa və ASTV deyirdisə, efirdə deyirdi ki, 300 nəfərlik piket keçirilib. Yəni, 300 deyəndə mən bilirdim ki, 10 mindir. Çünki, aha, bu dəfə dedi ki, bu dəfə yadındadır, Xəzər televiziyası dedi ki, 3 minə yaxın adam çıxıb, mən bildim ki, burada bir 30 min adam vardır. Çünki həmişə o qədər 10 dəfə azaldırdılar, bu dəfə 3 min deyir, deyəndə, bu oca söhbətdir, burada oca 30 min. Sonra mənə Şahla Ümbatova gəlib deyirdi ki, 30-40 minə yaxın adam çıxıb, belə-belə və mən deyim, oca söhb. Və o prosesləri, o miting olan gecəsi mən yəni, hiss elədim, çünki giriblər kameraya, dedilər, mehman, mənim o hadisədə yanındadır. Prezident İlham Əliyev Davosa gedirdi. Aha. Davosa, qışda. Gecə ilə, gəliblər kameraya giriblər, deyiblər ki, mehman, gecə də çox gec idi, deyə, uca səhərə yaxın idi, deyir ki, mehman, prezidentin samolyotu bir saatdan sonra Davosa minir. Bir saat ərzində biz məruzə eləməliyik yuxarı ki, barışıq olub ki, birdən tədbirdə kimsə onun qarşısında desə ki, belə bir şey var, o desin ki, barışıq olub, mən də nəzarətə götürmüşəm. Dedim, hə, neynəməliyik? Dedilər ki, mən barışıq olmalıdır. Mən deyim o ki, barışıq olmalıdırsa, mən eləməmişəm, axı, nətə barışıq? Dedim ki, tutam ki, o səninlə üzr istəyəcək, belə bu üçün teatr yaradılar. Və siz yəqin hatırlayırsınız o videonu, Abil Abudalov gəlir, mən onu qocaqlayıram. Mən onlara demişəm ki, mən elə insanım ki, kinli adam deyiləm də. O Əli Abudalov mənə qarşı əclaflıq eləsə belə, mən ona qarşı kinim yoxdur də. Çünki mən yəni, elə tərbiyə almışam, təbiət eləyəm də, mən kinli deyirəm, heç kimi istəyirəm ki, pisliyim dəyisin. Amma nə ki, bu canladın, sən bilirsən ki, o adam sabahları 5-nin 10-unun üzünə duracaq. Bilirsən ki, onun təbiəti işi də belədir. Mən düşünürəm ki, artıq bundan sonra ona yenə o təklif olunsa, o bir 10 dəfə düşünəcək ki, bunu etməyə dəyər yoxsa yox. Bizim bu düşümüz o 10 dəfə düşünəcək də. O, Allah bizim ki, eləyəcək, amma əvvəl o düşünmədə deyirdi ki, hə, eləyək, amma 10 dəfə bu dəfə ölçüb biçəcək, deyəcək, bu bəlkə eləməyim, yəni bəlkəsi olacaq, əvvəl bəlkəsi yox idi, indi bəlkəsi var. O çəyniklə onu vuran, görən bir şey oldu ona. Sonra mən prokuror, baş prokurorluqdan gəliblər ki, cinayət işimə xitam verməyə. Mən deyirəm, baxın, cinayət işimlə tanış olum. Açıram, görəm ki, çaynikin şəkilləri, Əli Abdalov başını tutur, çaynik sınıb, deyirəm, bu arada kef eləyən mən oldum, dağılan özü oldu. Deyəm, bu qədər, amma o mükafatlandırıldı. Əli Abdalov sonra mükafatlandırıldı, necə? O, 14 saat cəzəçəkmə müəssisəsi ümumiyyətcə bütün həbsxanalar, yəni cəzəçəkmə müəssisələrindən ən paslindir. Yəni, ən pisi, şəraiti pisi olan, yəni, insanın bir az imkanı olan pul verə, amma ora getməyə. Və o artıq o hadisədən sonra o cəzə çəkmə məsələsində qala bilməzdi. Onu köçürüblər Kürdaxanı təcridxanasına. Yəni, uduşu olub ki, heç olmasa Qaradağ səhralığı deyirlərdir. Qaradağ Lökbatandan gəlib biraz belə
Raman tərəfə, Kürdəxan tərəfə. Yəni, o düşə olub. Amma bəlkə də o sübut elədi ki, prezident və ya penitensiya xidmətinin rəisinə görə, Ədliyyə Naziri Fikrət Məmmədova görə ölümə gedən adamdır. Yəni, o onu... Onun uduşunu anladım. Sənin uduşun nə olub, Mehman? İnsanlar sənin kariyerana baxır. Səni tanıyan çox insan var. Yəni, tanımayan çox azdır. Başqa cür deyim bunu. Bunu siyasi ambisiyalara çevirmək niyyətin varmı? Yəni, siyasətdə nə kimi yol səni cəzb edir? Mənim fəaliyyətim ümumiyyətcə blogerlikdən başlayıb. Yəni, mən hətta onu deyərdim ki, Azərbaycana ilk video blogerliyi gətirən insanlardan biri mənəm. Çünki mənim üçün o stereotiplər yox idi. Mənim üçün sərhədlər yox idi. Mən düz bildiyim, düz fikirləşdiyim o məqamları çəkib yayırdım. Və mənim heç kimi asılacağım yox idi. Ona görə mən düşünürəm ki, Azərbaycanda blogerlik, söhbət siyasi blogerlikdən gedir. Yəni, burada reklam, food blogerlik, restoran blogerlikdən gedir. Söhbət siyasi arenada o siyasi blogerləri yetişməyə o ilk gətirən adamlardanım da, belə deyək. Və mən həmişə onu qeyd eləmişəm ki, siyasət mənlik deyil. Deyə bilərsiniz ki, Mehman, onda niyə seçkilərə getmirsən? Mən seçkilərə də gedəndə də bələdiyyə seçkilərinə, parlament seçkilərinə, mənim niyyətim o deyildi ki, mən deputat seçilim və ya bələdiyyə seçilim. Mənim niyyətim o idi ki, illərdir seçkilərdə olan haqsızlıq, saxtakarlıq, o prosesi çəkib, canlı-canlı görsətmək ki, insanlar, bax, mən iştirak edirəm və mən artıq görsəyirəm ki, necə bunu saxtalaşdırırlar, necə oyunlar pozurlar, necə bu sistem ümumiyyət işləyir. Onun faydasını gördün mü başta? Faydası oydu ki, misal üçün, son illər yoxdur, yəni 90-cı illərdən indiyənə kimi elə bir hadisə olmamışdı ki, hökumətin təyin elədiyi deputatı son anda dəyişdirsinlər. Misal üçün, Fərəc Quliyev deputat var idi və o 2005-də bizim dairədə saxta yollarla əli kərinli udmuşdu. Yəni, onun həzmini göstərmək istəyirəm ki, yəni, o adam bilərəkdən onu əli kərinli ilə üzbəyüz qoyurdular və bilərəkdən onu seçdirirdilər. 2010-da onu seçiblər, 2015-də onu seçiblər. Və mən onun qarşısına 2020-də çıxdım. Mən deyim ki, bunun ola bilsin ki, başqaları ondan bacarmıyorsa, mən bundan bacararam. Bu, mənə dəvət eləyir öz partiya gərəgahına və deyir ki, Mehman, pul verirəm, çəkil. Nə qədər təklif eləyirdin? Mən düşünürəm ki, orada ilkin qiymət, yəni ilkin 10 min idi, amma mən orada 100 min desəydim, o yenə də hazır idi onun qiymətdə. Və o... Yəni, mən insanlara göstərdim ki, parlamentdə oturanlar dubdurlar. Dub ona görə ki, bu ən azı ona görə dubdur ki, Mehman Hüseyin çağırıb ona rüşvət vermək və sən seçkilərdən çağırıb, bu ən azı ona görə axmaqdır. Yəni, bu qədər adam Milli Məclisdə oturur və bu boyutda millətin problemlərini həll eləyir. Və mən o gözləmirdi ki, mən onun səsini yazıram, gizli səsini yazıram. Mən onu yazdım, yaydım və həmin o hökumətin əsas namizədə olan Fərəc Quliyev son anda siyahıdan çıxarılıb və onun yerinə Etibar Əliyevi təyin edilir. Utandılar mı, qorxdular mı, nə oldu? Orada artıq öz, belə deyək də, o çirkli... Mundar üzlərini, belə deyək də, biraz, nətər onu deyək, biraz qorumaq üçün, öz hakimiyyətinin əsli simasını biraz qorumaq üçün. Əl gəzdirmək üçün. Deyirlər ki, qoy bunu çıxardaq, çünki bu çox
bu bunu nə beynəlxalq təşkilatlara izah edə bilərik ki, bu rüşvət təyin edir. Rüşvət təklif eləyib, sən niyə cinayət işi açmırsan? O hələ məhəllə axıra kimi getməmişəm ki, tələb eləməmişəm ki, bunun niyə cinayət işi açılmayıb. Yəni hələ cinayət işi də heç açılmayıb. Amma yəni onda sırf kala xətrinə belə deyək də, sırf öz simasının biraz belə ağ və ya parlament seçkiləri bizdə artıq yeni mərhələdə keçirilir, təzə kadrlar istəyirik deyə o şeylərə ləhkə düşməsin deyə bunu çıxardıblar. Ona görə də, amma problem ondadır ki, Fərəz Quliyevin yerinə daha da həyatsız bir adam gəlib, Etibar Əliyev və mən onunla da dedim ki, mən səninlə bir dəfə sənə tutacağım çöldə, o da sənə 5 illik belə deyək də, payın olacaq və mən həqiqət onda onu çöldə gedəndə tutmuşam, telefonla yaxınlaşmışam, deyirəm, bax, sən saxtakarsan, indiyənin kimi bunu heç kim eləməmişdi də. Demişəm, sən saxtakarsan, sən mənim kreslomun, o kreslomda oturursan, sən evə öz ailənə, öz övladına yeməkdir, övladının tumanıdır, şalvarıdır, bil ki, mən onu alıram və sənə halallığımı da verirəm. Onu nəyə gətirirəm? Yəni, mənim siyasi ambisiyalarım yox idi, halbuki mən İstəyən siyasi ambisiyalarım olsaydı, mən dirənərdim və mən bugün parlamentdə oturardım, bələdiyə oturardım. Sırf mən bu, deyirəm ki, bu insanlara göstərdim ki, bunlar Milli Məclisdə oturanlar kimlərdir və MSK-da oturanlar kimlərdir. Mehman, nə cəb hökumət səndən qorxmur, ehtiyat eləmir? Yəni, sənin elədiyin, elədiyini başqası eləsəydi, mən bilmirəm hökumətin nə kimi reaksiyası olardı. Yəni, mən bu sualı iki başlı vermirəm, yəni bunun ikinci dibi də yoxdur. Yəni, belə düşündüyüm kimi verirəm. Nə əcəb sənə icazə verirlər belə hərəkətlər eləmək? Başqası eləsədi, çoxdan başını kəsərdilər. Mən düşünürəm, çünki biz hökuməti belə bəzən qeyri-ciddi düşünürük. Amma həbsxanada, mən o, hələ əvvəlki sualda qeyd eləyim ki, həbsxanada sənin davranışına görə hörmətini edirlər və misal üçün, polis bölməsinə düşəndə və ya banditizmə düşəndə sənin əməlləri və görə, sənin hərəkətləri və görə sənlə davranırlar. Həbsxanaya düşəndə də onlar bilmirdilər mehman necədir, mehman niyə niyə bilər, mehman həbsxanada özünü necə aparacaq, onu bilmirdilər. Onun üçün mənim gördüyüm o ki, hər bir insanın, hər bir siyasi məhbusun, hər bir jurnalistin, hər bir blogerin psixoloji portretini çəkirlər ki, bu insan kimdir, nəçidir və ona uyğun da hərəkət edirlər. Kimsə, misal üçün, illər əvvəl Azərbaycanda mən götürmüşdüm, plavkin geyinmişdim, adyalı götürmüşdüm, getmişdim Binəqədidə, suyun kənarında uzanmışdım, deyirdim ki, dəliyəm mən. Su gəlir, su, yağış yağır, icra hakimiyyəti işləməyib, korrupsiya yolları ilə o pulları əkişdirib, kanalizasiya sistemi yoxdur, su basıb. Mən də uzanmışdım kanalizasiyanın içində, dedim ki, Miami-dəyəm. Hökumət bunu baxır, deyir, bunu Bəhtər Hacıyev eləməz. Bunu Zaur Əkbər eləməz. Bu mehman bunu eləyirsə, bu xəstədir. Bunda beyin başqa cür işləyir. Bir gün, deməli, Ramanda vağzalı su basıb, mən getmişəm, bilsiz neynəmişəm. Rezin qayıq tatmışam, doldurmuşam, qayıqla cəmat deyirdim ki, gən qayıqla sizi evə aparacaq. Aa, bu polis gəlir, deyir, bu dəldir, bu səhdir, bu nəhari, bu... Yəni, belə deyək də, onlar ölçüb biçirlər, deyirlər ki, bununla bu bildiyini eləyəcək, mehman bildiyini eləyəcək. İstədin, istəmədin, okey. Mən bir dəfə Bakıya polis idarəsində düşmüşəm, 2015-də, 2016-da. Mən oğurlayıb aparıblar ora, deyiblər ki, rəisin otağına aparıblar, deyiblər ki, 10 nəfərdir. Otaqda 10 nəfərdir, mən də durmuşam. Rəis deyir ki, bu ağlanmayıb, davay, bunu şey eləyin, zorlayın. 10 nəfər də arxamda mən tək, deyirəm ki, bir dənə şey xayiş eləyəcəm sizdən. Deyir, nə? Mən də götürüb, şalvamı biraz aşağı çəkmişəm, deyim, bir dənə işçilərə xayiş eləyək ki, bir-bir məni zorlasınlar da ki, mən də kayfalım.
O da kayfadır. Biz topayla mənsusuna gəlməyin. Ama orada reaksiyası belə ki, o reaksiyonu durdu. Ha dedi, bu xiyarı çinib kim gətirib bura? Bu nə gətirmiş bura? Ha, dedi, bunu bırak, söhbət eləməyə ehtiyac yok deyil bunlar. O elə bildi ki, dedi ki, qurban olun, mən zorlamayın. Mən deyim, 10 nəfərsiz, albom mən qaçamayacağım. Sizin də niyyətiniz varsa, siz olayın, hiç olmasa bir-bir eləyin. Siz də kayfalın, mən də kayfalın, belə də yaşayaq. Ondan sonra mən bir də başlayar polislərsin, deyirlər, bunu buraya getmir, bunu turunin geçsin. Bundan danışma olmur da, bu deyəcək belə, mən deyəcəm, elə. Mənə napə deyirlər ki, adətən ən böyük misal odur ki, ha, gəlir, deyir ki, mehman polis dərsində, misal, hansısa polis dərsində söhbətdə, mehman, niyə evlənmirsən, ən primitiv? Deyirəm, evlənməm, de, hələ bu, özüm hazır istəyirəm. Ha, mehman, bəlkə petuxsan. Deyirəm, ola bilər də, yəni, petuxam, onun sənə nə dəxsi var da, yəni, ha, deyir, qarır, bununla danışma olmur. O, o deyir, mən də təsdiq edirəm ki, buyam da. Sən deyirsən ki, qaşın niyə çapıqdır, qaşın çapıqdır, petuxsan, deyirəm, petuxam, başqa. Deyirsən budur. Yəni onların o üstünə həmişə mən deyirəm ki, bəzən Nəbih Bəxtiyar Hacı və digərləri o porno kasetləri kiminsə çıxır, porno yazışmaları kiminsə, şəxsi yazışmaları kiminsə çıxır. Mən həmişə demişəm ki, belə öz qrupumu demişəm ki, mən Nəbih qarşı tərəfində olsaydım, deyərdim ki, mən bunu da eləmişəm, onu da eləmişəm. Yəni üstünə sanki getmək insanlar var. elə bilir ki, başqaları sekslə məşğul olur. Niyə görə? Yəni mən dediyim odur ki, mən həmişə çalışmışam üstlərinə getməyim və onların dediyini təsdiq edim. Deyirsən belə, mən deyim, bəli, sən düz deyirsən. Deyirsən ki, belə, mən deyim, bəli, düz deyirsən. Yəni mən heç vaxt inkar eləməmişəm və o psixoloji portreti mehman həbsxanaya düşəndə yox. O polisdən də tələb eləyir ki, ver görək bunun xarakteri nədir, ver görək bu nədir, bu nədir. Onu cızırlar, deyirlər ki, bu adamla, bu mehmana biz deyəmək ki, dronu uçurtma. Bu uçurdacaq da, bu yenə də variant tapıb, onu uçurdacaq. Yəni onların üsulları işləməyəcək. İşləməyəcək də, yəni, və mən ona görə düşünürəm ki, mən niyə narkotiklə tutmayıblar və ya başqa maddələrlə tutmayıb. Mən deyirlər ki, mehmanı nəyə tuta bilərik? Böhtanla deyir, faktı deyir, bunu narkoz yiyince bunu böhtanla tutar, yapışır da maddə elə bir, sənə yapışır. Mehman deyir ki, polis bölməsində mənə döyüblər, deyir ki, bu yalan deyir, yapışır. Yəni, o mənim maddəmdir, belə deyək də. Amma mənim, misal üçün, indiyə kimi görməmişsiniz ki, mehman desinlər ki, mehmana təzyiq olunub hansısa seks kaseti ilə, mehmana təzyiq olunub ki, bu geydi, mehmana təzyiq olunub ki, bu atası ilə, valideynləri ilə, mehmana döyülməklə, zorlamaqla. Ola görür ki, bunlar işləmir, bunu valideynləri ilə təzyiq elədi, işləmir, qardaşın elədi, işləmir. Dedi, zorlayacaq, dedi, bir-bir zorlayın. Dedi, seks kaset buraxacaq, dedi, məndə 4 qədər çəkirəm. Deyə, mən qarşı partnerumun razılığını alıram, deyirəm, bax, mənlə yatdırıqsa, bil ki, yəni çəkirdik də. Mən də özdə eləyəm ki, atelərə də gedirəm, kimsə öz sərhədlərini tanıyır, mən atelərə də Bakıda gedirəm, evə də, hər yerə də gedirəm də. Yəni, mənim üçün o sərhəd yoxdur. Mən deyim, o çəkisiz də ən yaxşısını mən verim sizə. Onu, yəni, həmişə üstünə getmişəm və ona görə sizin sualınızın cavabı odur ki... Sənin sualın cavabı odur ki, bunlar deyirlər ki, mehmanla danışma olmayacaq. Mehman, mən həmişə demişəm ki, mənə, misal üçün, biz araşdırma videoları paylaşırıq. Mən hansısa nazir və icra başçı zəng kiminsə vasitəsi zəng edib deyib ki, mehman 100.000, 200.000 verir, o davay o videonu poz. O mənim üçün təhqir kimi gəlir. Mən onun ağzının cavabını verərəm. Amma icra başçı zəng gəlsə, desə ki, mehman, brat, imkan var onu pozaq. Mən deyirəm, əkə pozaq. Təmənasız deyirəm, bu deyir ki, mənim pozaq. Mırta deyib, mən deyib ki, pozaq. Amma mən icraq demək ki, sənə döyüb pozduraram, sənə zorlayıb pozduraram, pul verib pozduraram. Mən onunla yaxınlaşmadı. Mən səmimi beynində deyirəm ki, mehman, mən aparatdan pətənəyimi dağıdacaqlar. Onlar onu pozaq, deyəcək, yaxşı, sən pozaq. Onunla yaxınlaş, pozum. Amma mən heç vaxt təzyiq o dilindən yaxınlaşmaq olmaz. Niyə onu deyirəm? Siz, nə bəzən
Deyirlər ki, Mehman Hüseynova niyə icazə verilir ölkədə drone uçurmağa? Aha. Və bir gün ona qayıdacağam. Hə, hə. Və bir gün bir bloger yazısı. Mən də indi adını çəkməm. Yazıb ki, mən də çəkməyim. Hə, hə. Yazıb ki, Mehman Hüseynov mən düşünürəm ki, hökumətdən belə də icazə alıb və hökumət ona şərait yaradır ki, dronla çəkiş eləsin. Ola bilərmi hökumətin bir hissəsi səni işlətsin, sən bilmədən o biri tərəfə qarşı, yəni kimsə kiməsə qarşı yox, səni işlətsin. Yox, çünki mən öz planımı, öz işlərimi özüm qururam və mənim məsləhətçilərim yoxdur. Yok. Mən yəni öz bildiyimi özüm edirəm. Və o yəni belə bir qeyd eləmiş ki, dronu var və çəkir də. Niyə bu qədər sadədir belə bir şey? Sonra özü şəkil paylaşıb, deyir ki, mənim də dronum var, bundan sonra mən də çəkəcəm. Bundan sonra mən də çəkəcəm, görüm, icazə verəcəklər hökumət. Mən də yazdım ki, bala, bu dron ölkədə hamıda var, patbolini dronlar satırlar, bu dron toy çəkənlərdə də var, bu dron fotostudiyalarda da var, bu dron mən tanıdığım ən sambalı jurnalistlərdə də var. Amma məmur villasını çəkmək üçün dron lazım deyil ki. Bilirsiniz nə lazımdır? Nə lazımdır o məmur villasını çəkmək üçün? Göt. Göt lazımdır. Və mən də onun şərhinə tutdum. Və mən də onun şərhinə yazdım ki, dron hamı da var. Amma məmur villasını çəkmək üçün, məmur villasını yox, məmurun qeyri-qanuni yollarla əldə etdiyi villasını çəkmək üçün dron yox, göt lazımdır. O da ki, səndə yoxdur. Və o məcbur olub, o postu pozub, deyib ki, buna nə cavab verəcəm də? Mən deyirəm ki, o yoxdur. Yəni, o hamıda dron var. Və niyə? Mehmanda dron olmurdu 2015-də, 2016-da. Mehman telefonla gəlib, nazirin villasının qabağını dururdu, deyir ki, bura evdir. Prosto, dron vizual olaraq mənim belə daha bomba görsədir də, amma fakt olaraq Mehman yenə də öz illər əvvəl elədiyini görür də. Mehman olmadı. 2016-da həbs olmamışdan qabağa gəlirdi, Kəmaləddinin evin qabağında dururdu, telefonunu açırdı, deyirdi ki, bala, bu ev var, bunun maaşı 1200 manatdır, amma evi qiymətləndiririk, bu olur 15 milyon manat, bu düzgün gəlmir də, dostlar. Fakt olaraq mən təsdiq edirəm ki, bu korrupsiyonerdir. İndi prosta imkanlar daha genişdir, dronu qaldırıram, deyirəm ki, gələ də. Amma bunun üçün mən heç vaxt nə hüquq mühafizə orqanlarına, nə kiməsə müraciət eləməmişəm ki, onlar mən gedim Azərsunun direktoru Qorxmaz Hüseynovun villasını çəkim. Ya, o mənim jurnalist prinsiplərimə belə uyğun deyil və ona görə də bütün bu prosesləri Mehmanı bir ildir tanımırlar. Mehmanı 10 ildir onun psixoloji portretini çəkirlər. Deyirlər ki, bununla danışma olmaz da. Bununla təzyiq diliyinlə, həbsxana diliyinlə, pul diliyinlə danışma olmaz. Bununla polis və ya polis yox da, yüksək vəzifəli məmur desin ki, ay Mehman, qeydə gəşək bir belə deyək, bazlığa gedək, Mehman gedər onunla. Amma deyək ki, ay Mehman, gələ bu pulu o reportajı poz onu eləməz də və ona görə onlar o bütün bu proseslərini illər ərzində yığırlar və bilirlər ki, Bəhtər Hacıyevlə necə danışmaq lazımdır, Mehman Hüseynovla necə danışmaq lazımdır, siyasi partiya üzvlərinə necə danışmaq lazımdır, cəbhəçi ilə necə danışmaq lazımdır, müsavatçı ilə necə danışmaq lazımdır, realçı ilə necə danışmaq lazımdır. Onlar hamısını və biz o mən yəni göstərirəm ki, biz bu hökuməti bəzən ciddiliyə almırıq, amma orada işləyirlər də. Ola bilirlər ki, İlqarla necə danışmaq olar, Mehmanla necə danışmaq olar, misal üçün Eynola Fətullayevlə necə danışmaq olar, Əvəz Zeynalı ilə necə danışmaq olar, Elçin Sadıqovla necə danışmaq olar. O onu bir günlük tanımır, Eynola Fətullayev 20 ildir jurnalistikadadırsa, 20 ildir onu hər addımını çezir, yazır, çəkir və ona görə də burada mən düşünmürəm ki, Mehman həbsdən qabaq da bu işlə məşğul idi, indi də məşğuldur. Bundan sonra nə qədər ki sağdır, bu işlə məşğul olacaq. Yəni, bilirsən, elə maraqlı mövzuya toxundun, jurnalistika prinsiplərindən danışdın. Mən nə yalan deyim? Birincisi, özümü Azərbaycanda təsəvvür edə bilmirəm. İkincisi, əlimi vicdanımın üstə qoysam, Azərbaycana qayıtsam, deyə bilmərəm ki, mən sənin
elədiyi eləyə bilərəm. O götmü çatmır ya başqa məsələdir bilmirəm, amma nəsə çatışmır. Ya mənim üsulum ola bilməz bilmirəm. Ona görə belə kənardan baxanlar indi bizi izləyənlər elə bilməsin ki, mən indi oturub yəni xaricdən sənin üsullarını tənqid edirəm. Amma mənim maraqlısı budur. Mən o videonu görəndə məmurun villasını çəkəndəsəm, bir tərəfim çox sevindi, nə yalan deyim, ki, xalqa olanları göstərmək məsələsi əhəmiyyətlidir. Amma digər tərəfdən fikirləşdim ki, tutalım, indi bilirsən, mən dünyanı belə həzm edirəm də, yəni bizdə Amerikada, mənim alışdığım üsullarda, ölkədə bu baş versəydi, görəsən nə olardı? Bizim ölkədə, Amerikada yəni baş versəydi, polis də çağırardılar, səni həbs etdirərdilər. Hətta o evin sahibinin haqqı olardı ki, sənə bir güllə vursun. Yəni, sən onun şəxsi əmlakına müdaxilə etmirsən, gəlmirsən, çəkirsən. Azərbaycanda hələ Allahdan bu baş verir. Bilirsən, yəni bu təzadı sənə təsvir edirəm ki, mənim üçün çətindir bunu anlamaq. Səncə, bu nümunə, sənin göstərdiyin nümunə, onun xeyirləri danılmazdı. Amma ziyanları da var. Ziyanları da var. Bu nədir? Bu ziyanları necə yola verək ki, gələcək blogerlər, yəni səndən sonra gələcək gənclər, sən özün də gənclər, belə himayəçiliyi hiss etmə kimi qəbul eləmə, amma səndən də gənclər gələcək. Onlar bu üsula, mən mehman kimi olmaq istəyirəm deyəndə, əcəba bu yollara əl atsa pis olmazmı səncə? Burada mən dəfələrlə bunu İrad bildiriblər ki, sən mehman dronla o polis bölməsində də və digər idarələrdə deyirlər ki, mehman, tam ki sən dronu qaldırdın, həmin məmur da soy atır orada. Basenin kənarında 31 çəkir. Basen və ya həyat yoldaşı ilə uzanıb və ya digər hərəkətlər eləyir, sən də onu çəkirsən. Və bilirsən ki, qanunu bozursan da, əgər sən şəxsi həyat toxunulmazdır deyirsən, şəxsi həyata müdaxilə olunmaz deyirsən, bunu deyirsən, amma özündə başqalarına müdaxilə edirsən. Nə yalan deyim də, məndə elə kadrlar var ki, olub ki, mən onları belə də pozmuşam da. Yəni, elə sənin niyyətin olmayıb, onu göstərmək. Və görmüşəm ki, həmin nazir, misal üçün, basenin qırağında çimirdi. Qalyanını çəkirdi, amma mən onu verməmişdim. O etikanı, jurnalistik etikasını qorumuşam. Deməkcə, bu artıq bu müdaxilədir və mənə məhkəməyə də verə bilər və bir çoxları xaricdə də düzgün başa düşməyəlidir. Deyilər ki, bala, başa düşdüyü bu korrupsiyonerdir, amma şəxsi həyatından müdaxilə yol verilməzdir. Və siz mənim bütün araşdırma videolarımı baxsanız, orada sırf vizual olaraq evin keyfiyyət, nə dərəcədə keyfiyyətli olduğunu, necə zövqlə tikildiyini mən qeyd eləmişəm. Və qeyd eləmişəm ki, bu adamın maaşı 1500 manatdır və bu evin qiymətləndirəndə, ekspertlə qiymətləndirəndə deyirlər ki, 30 milyondur. Bu deməli, ən azı bir 100 il məmur olmalıydı ki, bu evi tiksin. Amma biz onun insanları göstərir ki, uyğun gəlmir. Biz demirik ki, baxın, Kəmaləddin Haydarov orada tumandan gəzir. Ay, ayıb olsun sənə. Ay, qəlyan çəkir, ayıb olsun. Araq içir, ayıb. Mən onu indiyən kimi eləməmişəm də, etmək fikrim də yoxdur. Amma Konstitusiyada mənə deyir ki, hər bir insanın informasiya almağa haqqı və hüququ var. Mən də informasiyanı əldə etməyim üçün bütün mənə nə imkanlar varsa o imkanlardan istifadə edirəm ki, mənə lazım olan informasiya... Qeyri-qanuni olsa belə? Konstitusiya icazə verir. Qeyri-qanuni, yenə deyirəm ki, o ev... Özü qeyri-qanuni. Qanuni deyə mən o evi çəkməliyəm və faktı qoymalıyam. Amma mən o evi çəkmirəm ki, onu orada, o məmuru lüt yaxalayım və ya başqa pozisiyalarda və ya başqa nalayiq hərəkətlər elədiyinə görə onu çəkim. Ya mən həmişə çalışmışam ki, heç kimin, hətta dövlət məmuru belə olsa, mən paparazzi deyiləm ki, bunu güdüm hansı xanımlar, hansı atelə gedir. Mənim əsas məqsədim odur ki, ölkədə olan korrupsiyanın qarşısını maksimum almaqdır və bunun üçün mən bütün
imkan olduğu üsullardan istifadə edirəm. Və bunu mənə heç kim qadağa eləyəməz. Yenə deyirəm ki, mən bütün o prinsipləri qoruyaraq şəxsi həyata müdaxilə etməmək, insanları çəkib şantaj etməmək, yəni o şeylər məndə indiyə kimi olmayıb, olası da deyil. Yo. Ona görə də informasiya əldə etmək lazımdırsa, mən onu etməm. Məndə elə olub ki, məmurun, misal üçün, bəzən deyirlər ki, Mehman, sən filan icra başçısının qarajını necə tapırsan? Mən deyirəm, mən geyirəm bunu icra hakimiyyətinin qabağına, bu maşınla minir, mən də taksi ilə deyirəm ki, gör, bu hara gedir? Bu gedir öz evin qabağına, evin yaşayır, misal üçün, filan icra başçısı yaşayır, onun hüquqi ünvanı Tarqovdadırsa, gedir Tarqovya, deyirəm ki, bu Tarqovdadırsa, Tarqovda da 3-4 dənə ictimai parking var. Mən ehtimalla deyirəm ki, bu olğa bilsin ki, orada saxlayır. Mən gəlib görürəm ki, o maşın oradadır və başlayıram bir gün, iki gün izləyirəm ki, bu maşın maşının yanına hansı maşınlar gəlir və s. və s. Amma mən heç vaxt eləməmişəm ki, bu maşına kim mindirir. Mən maşını çəkirəm. Yəni, sən özəl həyat üzərindən getmirsən ona. O mümkün olan şey deyil. Mümkün olan şey deyil. Məni o qoruyur. Əslində, məni daha faciəvi hadisələrdən o qoruyur. Və mən düşünürəm ki, məni qoruyan odur ki, mən siyasətə çox da maraqlı deyiləm. Götürək Rusiyada Navalini. O həm araşdırmaçı jurnalistika ilə məşğul idi, həm də onun siyasi ambisiyalar, siyasi məqsədləri var idi. Mən düşünürəm ki, məni qoruyan və bəzən belə deyək də, məndən yan keçən əsas məsələ odur ki, mənim heç bir siyasi iddiam yoxdur. Amma bax, başda sözü kəstim. Məmurların korrupsiyasını ifşa etmək öz-özlüyündə siyasi ambisiya deyilmi? Öz-özlüyündə hökumətin məmurunun pozuntularını, qanunu pozduğunu göstərmək. Siyasətə qarışmaq deyilmi özürlüyündə? Mən düşünürəm ki, mən onu görsətmirəm ki, onun postuna gözüm vardır. Mən, misal üçün, siz mənim araşdırmalarımı baxsanız, orada... Sən. Siz mən kütləvi də, sizin operator və s. Siz xalq olaraq, belə götürək də, siz Azərbaycan xalqı, Azərbaycan ictimaiyyəti mənim araşdırma videolarımı baxsanız, orada Azərsudan var, Fövqadə Allardan var, Azər Işıqdan var, Azər Yoldan var, Müdafiə Nazirliyindən var və digər sürü. Yəni, mənim indiyənə kimi bir istiqamətim olmuyor ki, mən Yevlax rayon icra başçısını dəfələrlə onu ləkəliyim ki, prezident onu çıxartsın. Mən deyim ki, mən o yerə gəlmək istəyirəm. Yə, necə seçirsən? Hansı meyarlara görə seçirsən? Meyar biz düşün, onu yəni, cavablandırmaq mən düşünən problem deyil. Meyar o ki, ya gündəmə uyğun, misal üçün, Gəncədə keçən bir neçə ay bundan qabaq bir şəhid anası intihara cəhd eləmişdi. Səbəbi araşdırdıq, dedi ki, mənə icra başçısı qəbul eləmir. Aha, arxivi açıram, deyirəm ki, bunun haqda material var. Biz gözləyirdik ki, bunu bir ildən sonra yayaq. İndi isə gəlindi, çəkirik, yayırıq. Və elə olur ki, suyun qiyməti qalxıbsa, Azərbaycanda suyun qiyməti qaldırıblar, Azərsu ziyanla işləyir. Deyirəm, bu qardaşı, bu ziyanla necə işləyə bilər ki, bu Qorxmaz Hüseynovun bir 30 milyonluq villası var. Buyurun. Metro qalxdı. Zaur Hüseyin Metro Politeyin rəisi bəyanat yazır ki, metro ziyanla işləyir. Bu il dövlət büdcəsindən biz 1 milyon kredit götürmüşük. 100 milyon kredit götürmüşük ki, biz yəni, ziyanla işləyirik. Mən deyəm, baba, sən necə ziyanla işləyirsən ki, sənin oğlunun 10 dənə maşını var, qızının 20 dənə maşını var, həyat yoldaşının 15 maşını var, sənin də 10 maşını var. Çox, buyurun, bu fakt, bu prokurorluq araşdırın. Nəticə bunu məcazi mənada deyirsən də, yəni məcazla deyirsən ki, 10-15-20. Bəli, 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 bəli. Yəni, əlbəttə ki, sonra deməsinlər ki, böhtan atırsan onun üçün. Məcazi mənada, yəni deyirəm ki, biz ona uyğun eləyirik. Amma gündəm olmayanda da mənə heç, yenə deyirəm ki, heç kim mənə şərt, heç kim mənə təklif və istiqamət verə bilməz. Komanda işidir, biz eləyirik. Meyman, belə bir sual var. Bu sualı tez-tez verirəm. Həm siyasətçilər, ümumiyyətlə, hər hansı qonağım gələndə verirəm bu sualı Azərbaycandan. Bax, çalışacağım düzgün formalaşdırma işim küsməsin.
sən ifşa edirsən korrupsiyanı. Tutalım, Xədicə İsmail ifşa edir korrupsiyanı, məqalələr yazır. Kimin nəyi var, harada, hansı mülkü var, danışırıq, siz danışırsınız. Biz də götürüb onu hamıya çalışırıq, yayaq. Amma mənə elə gəlir ki, ya xalq bunu görmür, ya görür, deyir, hə nə olar ki? Ya belə bivec yanaşır, ya... Bax, bu cür halları açıqlayanda xalqdan nə kimi reaksiya gözləyirsən və gözlədiyin reaksiyanı görürsən mi? İkinci məsələ odur ki, biz, mən öz işimi eləyirəmsə, burada mənim məqsədim xalqın yerinə seçim etmək və ya nəticə çıxartmaq deyil. Mənim məqsədim odur ki, ölkədə olan problemi ictimailəşdirib, insanlara çatdırmaq, çünki ölkədə nə azad televiziya var, nə azad radio var, nə mətbuatı çalışırlar boğmağa və biz bu şəraitdə çalışırıq ki, insanlara düzgün, gözəl və lazımlı informasiyaları çatdırmaq. Məqsəd mənim məqsədim odur ki, insanlar televiziyadan lazım olan informasiyanı ala bilmir, radiodan ala bilmir, qazetlər yoxdur, ala bilmir. Mən deyim ki, okey, ay insanlar, mən sizə maraqlı olan, sizə lazım olan kontenti yaradacağım, verəcəm, baxın. Ruhdan düşmürmü, düşmürsən mi, yəni, bunun nəticəsini görməyəsən? Hə, və mən, mən gözləmirəm ki, bunun hər hansı bir nəticəsi olsun. Nəticəni xalq çıxartmalıdır və mən onların yerinə qərar verənmərəm. Ruhdan düşmək üçün mən düşünürəm ki, bizim yaratdığımız o kontent, biz Instagram, YouTube, Facebook, TikTokda paylaşırıq. Mənim hər bir araşdırma videoma 2-3 milyon baxılır və bunu dövlət strukturları da baxır, gənclər də baxır, qocalar da baxır, xaricdə olan blogerlər də baxır, xaricdə olan mühacirlər də baxır və yəni bu informasiya o milyonlara çatır. Amma o milyonların milyonlar nə addımı atacaq, niyə atmır, necə atmır, onları qınamaq, onları istiqamətləndirmək, mən düşünürəm ki, mənim işim deyil. Bu işlə siyasətçilər məşğul olmalıdır və mən hətta çox istəyərdim ki, siyasətçilər mənim o araşdırma və ya digər həmkarlarımızın araşdırma videolarından istifadə edib, artıq öz silahı kimi də istifadə eləsinlər. Lakin mən bunu Azərbaycanda görmürəm. Niyə görə səncə? Baha çox maraqlıdır. Mən çox istəyərdim ki, bu videolardan, misal üçün, mən həmişə baxıram sizin kanalada, digər həmkarların kanallarına, canlı yayınlarına baxıram. Misal üçün, hansısa siyasətçi çıxır. Sizə maraqlı bir fakt deyim də, maraqlı bir məqam deyim. Tural Abbaslı. Ağ Partiyanın sədridir, çıxıb Yeni Azərbaycan Partiyasının deputatı ilə debata. Bu başlayıb demək ki, ay filan icra başçısı, ay əclav, ay vicdansız, bəhsdir, bəhsdir yedin. Bu, ümumi sözlərdir. Bu, belə də, bəhsdir, bəhsdir. Səmimidir mi səncə bu sözlər? O səmimidir, səmimidir, o mənə maraqlı deyil. Mən daha maraqlı sizə məqam çatdırıram. Yapın Yeni Azərbaycan Partiyasının Milli Məclisdə təyin olunan, hər hansı yoluna seçilən bir deputat var, Kamal Cəfərov. O dedi ki, ilk dəfə ki, mən deyim, bunlardan da yaxşı söz çıxır da. Bu dedi ki, bax, siz deyirsiniz ki, Tural Abbaslı, siz deyirsiniz ki, bu Sahil Babayev vicdansızdır, oğrudur, moğrudur, belə danışırsınız. Amma mən sizə təklif eləyərdim ki, siz Mehman Hüseynov kimi faktları ortaya qoyardınız. Prokurorluq da biz də faktlara baxarıq. Misal üçün, bir dənə hissəni sizə göstərərəm. Deyir ki, biz Mehman Hüseynov araşdırmasına Milli Məclisdə bir 4-5 deputat var, oturub baxırıq. Hər hansı biz, elə olur ki, millət vəkili haqqda araşdırma çıxır və biz baxırıq, deyir ki, fakt var da, fakt göstərir ki, bu korrupsiyonerdir. Amma mehman heç saxt deməyib ki, vicdansız, ayaqlaqsız, necə olur? Siz də yaxşı olar ki, Tural Abbaslı, faktlarla danışasınız. Siz niyə bunu icra başına
ay vicdansız, ay şərəfsiz. Bu bu iş deyil axı. İndi bunu götürük, kimsə Tural Abbasını siyasətçi kimi qəbul edə bilər, eləməyə bilər. Mən bir jurnalist kimi deyim çox köklü, bu siyasətçidirsə niyə desin. Amma digər elə digər siyasətçilər də o yoldan istifadə edir. Məsəl üçün hakimiyyət korrupsiyonerdir. Prezidentin xaricdə mülkləri var, bu var, bu var. Ümumi sözlər var. Amma mən heç kimə qadağə eləməmişəm. Mən deyirəm ki, mənim materialımdan istifadə elə, faktlar qoy, insanlarla faktlarla danışanda o sənə daha çox inanacaq. Hı-hı. Siyasi partiya lideri misal üçün deyir ki, Mehman Hüseynov araşdırıb, mən düşünürəm ki, burada həm də biraz paxıllıq var da. İstəmirlər ki, Mehman Hüseynov adı biraz şirəsi. Amma sənə ehtiyacın var mı? O ehtiyac yoxdur. Amma desin ki, bax, fakt. Bugün Allah şükürün qardaşı deputat, millət vəkili, onun haqda araşdırma var. Ay millət, bax, budur, korrupsiyonerdir. Biz dəfələrlə demişik korrupsiyonerdir. Bu da faktlardır. Amma ümumi sözlər, insanlar artıq ümumi sözlərdən bezib də. Yəni, bunu bir şey ki, Tural Abbası da eləyir, digərisi də eləyir, üçüncü, dördüncü də deyir, Tural Abbası da ən yaxşısını eləyir də. Yəni, bunu eləyən varsa, Tural Abbası ən yaxşısını eləyir. Amma digər tərəfdən oturub Azərbaycanlı olaraq fikirləşirsən, bəlkə bunu deməyin heç ehtiyacı da yoxdur. Hamımız bilirik ki, uğurlayırlar. Hamımız bilirik ki, elə belə ümumi desək. Siz insanları, mən deyirəm də, siz əgər sizsə, hökumət nümayəndələri sizdən çəkinsin, yaşlılığa doğru addım atsın və s. insanlar sənə hörmətlə yanaşsın. Mən şəhərdə, Bakıda şortiklə gəzirəm. Hansısa ciddi siz saydığınız və ya başqası saydığı müxalifət partiyası lideri kostyum şalvarla gəzir. Hamı deyirlər ki, Mehman müəllim, sizi gördüyünüz yeri, şəlpiyə bax. Yəni, qalsın. Xarici görünüşdə, geyimdə deyil də, məsələ? Əlbəttə ki, yox. Və mən şortiklə polis bölməsinə geyirəm, deyirlər ki, bununla hörmətdən danışmaq lazımdır. Və s. və s. və s. Yəni, burada insanlar artıq, yenə deyirəm də, illər əvvəl mən belə danışsaydım ki, oğur, vicdansızlar, bəhsiz, mən seçkilərdə belə bir məktəb direktorun üstünə qışqırırdım mən onu qışqırırdım ona görə ki yox ki özümü göstərim mən deyim ki sən elə bilirsən ki sən ölkənin həyatsız adamısan bil ki səndən həyatsız adam mən də varam da və insanları cəlb eləmək üçün proseslərə cəlb eləmək üçün sən nə isə deyirsənsə sən mütləq faktı da qoymalısan faktla həm inamı qazanırsan, həm etibarı qazanırsan həm də qarşı tərəf sənə hörmətlə yanaşır deyir ləzzət elədi bunu məndə elə olub ki naqlı məmurlar olub da, naqla. Zəng olub, deyib ki, Mehman, araşdırdım mənim oğlumun restoranları, mənim özümə ləzzət elədi. Sən araşdırdın, özümə ləzzət elədi. Elə olub ki, məndə yüksək vəzifəli nazirlər qəbul edib, deyib ki, Mehman, sənin araşdırmaların var, misal üçün, Prezident İlham Əliyev baxır. Baxır, bu nüceli bu 3 milyon baxış varsa, aparatda buna heç kim baxmıyor. Mümkün olan şey deyil də, TikTok məmur oğlanları var, Mədət Quleyevin uşağı var, Mehman araşdırma elədi, dostunu atır, o birisi məmur oğlunu atır, bir nəyə buna bax. Və Prezident baxır, amma nə öyrənir ondan səncə? Biz çobutçasına desək, indiyən kimi 35 dənə video araşdırma eləmişik. Onun 15-i hal-hazırda vəzifədə deyirlər, həmin o məmurların 15-i. Mən bilmirəm bunu Prezident sırf belə də, ictimai rəyi formalaşdırmaq üçün deyiblər ki, bunlar yayıb. Misal üçün, bəzən Bakıda siz nətə fikirləşirlər? Deyirlər ki, mehmana veriblər, sırf bu məmuru vurulacaq deyə veriblər ki, bu şeylər prezident də sənə baxacaq, vuracaq onu. Elə onun üçün soruşuram da, məsələn, əgər sən eləyirsən, prezident belə baxır, başqalarına niyə icazə vermir onlar da eləsin? Elə maraqlısı budur. Eləsinlər. Mən düşünürəm ki, burada yenə deyirəm də, mən demirəm ki, məndən mən ən ölkənin cəsarətli jurnalistiyəm, ən vicdanlı jurnalistiyəm, ən təmiz jurnalistiyəm. Mən deyirəm ki, hamı ölkədə vicdanlıdır, jurnalist, daha yaxşı jurnalistlər var. Amma eləsinlər, mən onları qadağa eləmirəm. Yəni, mən demirəm ki, eləməyəm. Hamı istəyər ki, eləsinlər. Onu gedib o insanlardan soruşmalısınız siz ki, bala, sən niyə eləmirsən? Yox, deyirəm, onlar da eləsələr, niyə görə onları belə gözüm çıxdıya salırlar səncə? Yəni, varmı elə cəhdlər ki, eləyirlər onları sonra tuturlar? Mən deyən yəni? Kim görməmişəm ki, kimsə dronla videonu çəksin, yaysın və cəzalansın. O nümunə olmalıdır ki, biz deyək ki, aha, burada cəzalanıb və s. Amma nümunə yoxdur axı.
Yəni hər şey sənin dediyin o nəyin varında, nəyin yoxunda o məsələyə. Hə, qayıdım. Yəni odur. Mən oldu. Yenə də ona qayıdıram ki, mən çox istəyərdim ki, Azərbaycanda özünü ciddi və xalqın inamını, etibarını qazanan o siyasətçilər mütləq bizim o araşdırma videolardan istifadə eləməlidir, faktları deməlidir. Onda biz nəticə görəcəyik. Yoxsa mən yenə deyirəm ki, siz o instrumentdən mehman araşdırıb qoydu, o instrumentdən götürüb deməli ki, ay mənim seçicilərim, mənim xalqım və nəticəni biz artıq çıxar. Mehman tap qoydu, nəticəni biz çıxartmalıyıq. O siyasətçinin işidir. Mənim işim deyil. Mənim işim o korrupsiya faktını ortaya çıxartmaqdır. Mən çıxardıram. Onu siyasətçisi istifadə eləməlidir. Onu iqtisadi ekspertlər, onu sosioloqlar, politoloqlar, onlar artıq hərə öz nəticəni çıxartmalıdır. Amma ölkədə bu baş vermir. Açıq etiraf eləsəm, mən özüm də təəccüblənirəm. Niyə görə? Azərbaycana mən tez-tez deyirəm. Müxalifət siyasətçisi olmaq çox asandır. Çünki o qədər mənfi proseslər baş verir hal-hazırda və onları tənqid etmək o qədər asandır sənin kimi insanların sayəsində. Sən tək deyilsən, amma bu kiçik qrupdan birisən. Hər şey göz ortasındadır. Çox danışdırım səni başda. Belə bir sual vermək istəyirəm axırda. Mən sənə indi bu şəkili göstərəcəm, əvvəl özüm oxuyum. Yadındadırsa, birinci axşam ki, görüşdük burada başlamadın, şəkil çəkdik. Bəxtiyar Hacıyev ortada sən və mən. O şəkilin altında belə bir şərh yazılmışdı. İcazə ver oxuyum. Sahib Əlizadə yazır. Mehman qardaş, səndən gözləməzdim ki, İsmail kimi petuxla, üzr istəyirəm bu sözə görə, üzdən İraqla şəkil çəkdirirsən, adam Amerikada ərə gedibdi, əri var a kişi. Yəni belə bir, mənim də cavabımı oxuyum. Yazdım ki, o şəkili ərim çəkib sahib bəy. Bunu sənə göstərim hər ehtimala qarşı. Yəni, bu cür insanlara, bax, sənin dediyini mən belə yenə də himayəçilik olmasın, təqdir etdim niyə görə ki, insanların əleyhinə onların özəl həyatı üzərindən getmirsən. Faktlarla gedirsən. Özəl həyatında qəliyan çəkir, tumansız gəzir, öz evi də özü bilər də. Bu cür insanlar ki, niyə görə ilk öncə bizim ölkədə özəl həyata bu qədər diqqət edilir? İkincisi, mənimlə şəkil çəkdirmək ya öz cinsi orientasiyasını açıq elan edib başqa bir şəxslə edən, başqa bir şəxslə şəkil çəkdirmək o qədər ayıbdırmı yəni? Mən bu problemi bəzən özümüzdə görəm və hətta belə də daha da çobud deyəsəm, mən dostlarımda görəm. Elə dostlarım olub ki, onların intim yazışmaları çıxıb və danırdılar. Mən deyim ki, nəyə danırsınız? Qanmazdırsa, sən iki qat qanmazsan da. Çünki o deyir ki, bunu təzgi eləmək üçün bu instrument işləyirsə, insana da maraqlıdırsa, deməli, həm vətəndaşlarla monopol eləyir, həm də sənlə monopol eləyir. Mən demişəm ki, bu səhv bizdədir də. Xəcə İsmailın illər əvvəl kaset çıxanda və digər və digər və digər intim yazışmalar olub və biz həmişə danmışıq, biz üstlərin, yəni, hökumətin üzərində. Xədicə danmayıb amma, eləmi? Hə, amma o kampaniyaya çevrilməyib də, başa düşsün. Biz o məsələdən yapışıb kampaniyaya çevirməliyik də. Misal üçün, biz insanlara izah eləməliyik ki, hökumətin atdığı bu addım tərbiyəsizlikdir. Biz, misal üçün, onu marifləndirməliyik, deməliyik. Amma bu adam bəlkə hökumətə işləmir. Yox. Biz ondan danışmırıq. Hökumətin o çəkdiyi, şəxsi həyatımı daxil etdiyi məqamları götürürük. Biz onu kampaniyaya çevirmirik. Çünki bəzən 80% siyasətçi heç bu haqda danışmaq istəmir. Səncə, mənlə o zahilə. Misal üçün, elə olub ki, partiya üzvünün nəyəsə çıxıb, onunla o haqda danışmır. Bu cür haqda danışmalısan, kampaniya eləməzsin. Bunlar problem də odur ki, o insanlarla düzgün işləyə bilmirlər də. Məndə olsaydı o, misal üçün, desəydilər ki, Mehman, sənin intim yazışman çıxıb və orada, misal üçün, yazsan ki, sən
Misal üçün də indi videon çıxıb ki, video yoxdur, yazmışsın ki, ay xanım, mən dillə işləyirəm. Və onu hökumət çıxartsaydı, mən heç onu danmazdım. Mən deyərdim ki, Azərbaycanda 10 milyon var, 10 milyon adam var, 7 milyonu nağd seksinə məşğul olur da. Bu, hamımızın ehtiyacıdır və bu... Nəfəs almaq kimi, su içmək kimi. Qeyri-adi bir şey deyil. Amma mən bunu bəlkə də hamıdan yaxşı eləyirəm. O kampaniyada mehman ən yaxşı, belə də, performans göstərən bir gəncdir. Həm də yaxşı korrupsiya faktlarını araşdırır, həm də yaxşı şəxsi həyatı var. Qoy paxıllı eləsinlər. Kampaniyaya çevirsən ki, bax bunu, misal üçün, hüquq mühafizə orqanı çəkib yayıb, bunu, yəni insan bir, ona görə yayır ki, ya özündə pisdir, ya paxıllıq eləyir, ya onu kampaniyaya çevirməmişik. Biz həmişə bu məsələdə hökumətə ucuzmuşuq və hökumət də bu inti məsələlərlə, belə ki, gizli mövzularla insanları da monopoli eləyir və bizləri də monopoli eləyir. Lakin o insanlarla, yenə deyirəm ki, sivil qaydada, şəffaf onlarla onları maarifləndirmək lazımdır. Çünki bunu televiziya eləməyəcək, qazet eləməyəcək, radio eləməyəcək. Çünki bu hökumət də istəyir ki, hamı belə düşünsün. Bunu bizlər eləməliyik. Amma bəzən yenə deyirəm ki, siyasətçilər perpetuqlardan danışmaq istəmirlər, digər söhbətlərdən danışmaq istəmirlər. İndi məsələn, mənim intim şəkilim çıxmayıb da, bu canaba necə cavab verək? Bax, niyə dediyi kimi, sən niyə petuqla şəkil çəkdirirsən? Nə deyək ona? Görürüz, mən cavab verməmişəm. Biz cavab verməliyikmi ona ki, bax, sən adam... Ya, mən düşünürəm ki, bəzən biz onu eləməliyik ki, o artıq görsün ki, buna reaksiya yoxdur, buna cavab verilmir, diqqət yoxdur və o düşünsün ki, bəlkə mən səhv nəsə yazdım. Yəni, mən ona vaxt ayıranda o bəlkə də özünü daha da belə... Ya da düşünər ki, biz çəkinirik ona cavab. Məsələn, yo, orada çəkinəsi heç nə yoxdur. Yenə deyirəm ki, biz kökündən bu problemi həll eləmək ki, insanları izah eləmək ki, hər bir insanın şəxs həyatı var, toxunmaz həyatı var, mehmanın gördüyü ictimai iş, gördüyü fəaliyyətə görə sən qiymət verməlisən. Sən mənim çapıqma görə qiymət verənməlisən. Halbuki bu çapıq mənə 2009-da kimsə deyir ki, bu qaqaşın çapıqına baş ortaya gəzir, petuqdur bu. 2009-10, 11-12, əvvələ mənim şəkilərim baxsanız, şəhərlər var idi. Halbuki petuq qaqaşın petuqdan çapıq edirsən. Həmin insanlar indi deyirlər ki, Amirman, Akasda bu çapıqla ölçülmür ki, sən gördüyün işi pizdəyəc, gəşək. Sən Akasda o elədiyin hərəkətlərin, mən bu çapıqla həbsxanadaydım. Heç kimdə, deyir də bu oğlan iş görüb də, başa üstəm, deyir ki, mən jurnalistəm. Mənə haçan sən deyə bilərsən, mən hansı materialı reketçiliklə məşğul olsam, kimisə şantaj eləsəm, desən ki, mən bu işi pula görə məmurdan almağa görə eləyəm, mən deyəsən ki, sən şəlpəsən. Reketçi jurnalistlərə yerə gəlmişəm, girdim bu mövzuya. Var aramızda və bəzən onları tutanda, ya onların başına oyun gələndə, biz bilə-bilə ki, bunlar reketlə məşğuldur, susuruq ki, onları çıxara bilək. Yəni, reketlə məşğul olsa belə, biz özümüz bilə-bilə gözümüzü yumuruq. Onlar bizi batırmırmı, adımızı batırmırmı? Yəni, jurnalist deyəndə Azərbaycanda çox şey... Azərbaycanda jurnalist mətbuatın durumu bərbat günündədir və bunun bərbat gününü kökünü araşdırsa, hökumət eləyir. Yəni, bunu Mehman Hüseynov eləmir, Eynulan götürür, Eynula Fətullayev eləmir, Əvəz Zeynallı eləmir. Bunu hökumət bilərəkdən elə sistem yaradıb ki, ora Mehman da çirkəb bulansın, Eynula da, Əvəz də, İsmail də, Xəccə də. O sistemi elə qurub ki, deyir ki, sən batıraz özünü şey eləyəcəksən də. Ondan başlamalıyıq ki, hökumət ümumiyyətcə jurnalistlərə bina ev verməlidirmi? Onun kökünü getməliyik, onu ictimai qınaq eləməliyik və s. və s. və s. Yəni, o mətbuatı bulandırıqlar və ola bilsin ki, misal üçün, kim?
Əftəndil indi götürmür. Rüşvət, yəni reçetçilə məşğul deyil, amma 10 il bundan qabaq reçetçilə məşğul idi və hökumət deyəcək, bax məşğul idin də. İndi niyə eləmirsən? Və sən başlasan deyə düz deyir də. Əvvəl məşğul idi, indi niyə eləmiyim? Halbuki indi eləməsəm yenə də qabağıma qoyacaqdı onu. Yəni sən qabağıma qoyacaqlar ki, sən cındır olmusan, indi niyə təmiz özünü göstərsən də? Yəni belə şeylər var. Ona görə də biz burada yanaşmalıyıq ki, o insanın gördüyü yenə deyirəm də, o insanın Azərbaycan reallıqlarını nəzərə alaraq gördüyü işə götürə və Zeynallını. O 200 min nəfər YouTube kanalı var idi. Mən bilmirəm o reçetçiliklə, yəni pul götürüb kimdənsə işləyib və s. Mən onu görürəm ki, YouTube kanalda 200 min insan var. 1000 nəfər buna inanır da. 1000 nəfərə bu informasiyayı deyir. Mən sırf o 1000 nəfərə görə mən deyirəm ki, bu insanı müdafiə eləmək lazımdır. Çünki bu Azərbaycan reallıqlarında əftəndil götürəkdir. Əftəndil pul götürübsə, əftəndil götürüldüsə, reçetçilikdə məşğul olurdusa, amma 1%-də insanlara necəsə təsir eləyirdi, o plaşatqanı yaradırdı ki, gəl burada çıxış elə və s. və s. Mən o 1%-i götürüb, ona istinad eləyib müdafiə eləyirəm. İndi də vəziyyət, ümumiyyətcə, belə qəribə vəziyyət yaranıb ki, iki insanı bir maddə ilə tuturlar, bizi sənlə bir maddə ilə tuturlar, səni buraxırlar tez, deyirlər ki, bu qaçmaz ölkədən, məni həbsxanada saxlayırlar və artıq suni şəkildə cəmiyyətin içində etibarsızlıq ya, deyirlər, bax, indi popcorn götürün, bunlar bir-birini qıracaq. Sonra da o birisi gəldi ki, mihman, gördüyün əftəndirlə ixtiyar, bu cındır satıb bunu, bu da pul götürüb, amma ikisi də əxlaqsız deyilib, bunlara baş qoşma. Hökumət deyəcək, bu cəd bu lazımdır da, qoy bunu birini çıxardım, bunu da valideynləri desin ki, bu pul götürüb, üzünə durub, bu da desin ki, və çirkəvə bulaşdırır, artıq o 1000 nəfərdən də statistika düşür 100 nəfərə, deyir, mən kimə baxırdım. Və ona görə də biz yenə də Azərbaycan reallıqlarını nəzərə alıb, əgər 1% də, misal üçün, bundan sonra Eynullah Fətullayev də hər hansı bir məqaliyə görə və ya söz azadlığına görə tutulsa, mən düşünürəm ki, bu insanı müdafiə eləmək lazımdır da. Və ya Eynullah yox, Mirşahin AYNES bağlananda mən məhkəməyə gedirdim də. Yəni, deyirdim ki, bu fəaliyyətinə görə bağlanıb. Amma mən demirəm ki, bu Mirşahin reklamdan pul almırdı və ya Mirşahin belə götürsək, mənim belə deyək də, anamın erməni olduğunu Real TV-də efirə verən adamdır, söyən adamdır, təhqir eləyən adamdır. Amma mən yenə də AYNES bağlandı, məhkəmələrində gedib Real AYNES-in yanında dururdum. Da. Yəni prinsiplə yola, prinsipdən yola. Hə də, yəni o şeylər olmalıdır və biz, yenə deyirəm ki, Azərbaycan reallıqları elədir ki, bütün jurnalistləri hökumət ümumiyyət çalışır ki, o çirkəvə bulaşdırsın. Amma biz yenə də qismən də belə naqlı müdafiə eləməliyik. Sən belə isə mən də naqlı müdafiə eləm. O necə hökumət necə özünü naqlı aparır, biz də çalışmalıyıq elə naqlı aparmalıyıq. Başqa variantımız yoxdur da. Çünki hökumət onu tutur, biz də deyəcəyik ki, bu reçetdir, elə reçetdir, bunu müdafiə eləmək. O batıracaq, sabah başqa və bu belə, yəni faciəvi görünür, o sonu çox faciəvi görünür və mən düşünürəm ki, biz də naqlı olmalıyıq da, bəzən etməliyik də. Yəqin ki, onun faydasını burada gördü. Elə həyatsızlıqdan səni məni görüb bəlkə göndərməyiblər qonqoları, hökumət Dəli. Yönümlü qeyri-hökumət təşkilatlarını bura. Oturub normal sənə söhbət eləyə bilmişik. Mehman, çox sevindim ki, bizim ilk dəfə üz-üzə gəlməmiz efirdə elə üz-üzə oldu. Üz-üzə. İnternetlə yox. Bir zamanlar düşünürdüm kanalımın adını qoyum üz-üzə, amma sonra gördüm ki, çox belə klişe olacaq. Amma üz-üzə deyəndə bir 10-15 dənə kanal yada düşür. Nəysə, minnətdaram ki, düz danışdıq. Minnətdaram ki, kanalıma gəldin. Ümid eləyirəm ki, bundan sonra da, yəni axarıncı olacaq. Mütləq. Təşəkkür edirəm. Minnətdaram sizə.